İngiltere'ye gizli yolla 17 milyon dolar aparan er arvat kimdir? Harici mətbuat orqanı olan Britaniyanın Evening Standard gazetinin verdiği məlumata istinadən xəbər verir ki, Böyük Britaniyada adları gizli saxlanılan er arvat tərəfindən Azərbaycanın pulyan maşını kimi tanınan sxemlə ölkəyə gətirilən azı 14 milyon funt sterling, yəni 17 milyon dollar çirkli pulla bağlı məhkəmə keçirilib. İddia olunur ki, məhkəmə cütlüyün 10'a yaxın bank hesablarını dondurub. Britaniyanın Milli Cinayet Agentliyi bu vəsaitlərin oğurluq olmasından şübhələndiyi üçün Azərbaycan hökumətinə sorğu verib. Onu da qeyd edək ki, ər arvadın adları növbəti məhkəmədə açıqlanacaq. Son zamanlar sosial şəbəkələrdə Ağstafa rayon icra hakimiyyətinin yeni başçısı Seymur Orucovun ingilis dilində çıxışı gülüş obyektinə çevrilib. Onu da qeyd edək ki, 2019-cu ilin sentyabrın 7-sində keçirilmiş International Conference of ASEAN Political Parties, yəni Asiya Siyasi Partiyaların Beynəlxalq Konferansının, bir sözlə İCAP'ın Gənclər Qolunun 5-ci və Qadınlar Qolunun 6-cı iclasına aid görüntüdə gənc başçının sözləri düzgün tələffüz etmədiyi görünür. Onu da qeyd edək ki, sözü gedən videonu sosial şəbəkələrdə jurnalist Eynullah Fətullah paylaşıb. The Youth Union branch embraces more than 250,000 young people. Otherwise, almost half of the members in between 18 to 29 ages.